günümüzün mövzusu Azərbaycanda seçkilər, reallıqlar və perspektivlərdir. Bugünkü toplantımız nəinki Azərbaycan tarixinin, bütövlükdə dünya tarixinin ən qanlı səhifələrindən biri olan Xocalı faciəsinin 20-ci il dönməsində baş tutur. Bununla bağlı sizin hər birinizi Xocalı şəhidlərinin ruhuna bir dəqiqəli sahib oluşuna dəvət edirik və bu diqqətindən dolayı məxsus təşəkkür edirik. Əziz dostlar, hamımıza bəllidir ki, 18 ildir Azərbaycanda avtoritar bir rejim hakimiyyətdədir. 1993-cü ildə qiyam nəticəsində hakimiyyəti qəsb edən Heydər Əliyevin və onun oğlu hakimiyyəti atasından təhsil alan İlham Əliyevin yürütdüyü siyasət nəticəsində Azərbaycanın köklü problemlərindən heç biri, məsələn, Dağlıq Qarabağ problemi, insan haqlarının qorunması, rüşvət, xorluq, korrupsiya, təhsil və səhiyyə sahəsindəki problemlərin heç birisi həll olunmayıb və bu problemlər daha da dərinləşməyə doğru. Azərbaycanda da dəyişikliklər qaçılmazdır və Azərbaycan xalqı artıq dəyişikliklər istəyir. Avtoritar rejimlərinin bir-birinin ardınca devrilməsi, Ərəb ölkələrində baş verən inqilablar bu prosesin gec-tez Azərbaycanda da baş verəcəyi ehtimalını artırır. Biz klassik xalq cəhəsi partiyası olaraq, müxalifət olaraq bu dəyişikliklərin daha ağrısız, yəni demokratik seçki yolu ilə baş tutmasında maraqlıyıq və bunun üçün çalışır. Hamınıza məlumdur ki, dünyada baş verən bütün böyük siyasi dəyişikliklərin əsas hərəkət verici qüvvəsi hər zaman gənclik olmuşdur. Bugünkü tədbirimizin də sizin iştirakınızla keçirilməsi bununla bağlıdır. Klassik Xalq Cəbhəsi Partiyası Azərbaycanda keçirilən seçkilərin əksəriyyətində çox fəal şəkildə iştirak etmiş, ayrı-ayrı seçkilərdə qələbə qazanmış. Lakin bəlli səbəblərdən bu qələbəni reallaşdırmaq mümkün olmaz. Tamam torpaqlarımızın itkisi istər Azərbaycan ətrafı, istər Azərbaycan daxilində gedən siyasi oyunların eyni zamanda tərkibsə. Nə qədər ki Azərbaycan hakimiyyəti, nə qədər ki Azərbaycan hökuməti, iqtidarı özünün mənsubluğunu, özünün varlığını, özünün fəaliyyətini təqdim etməkdən ötürü bütövlükdə etimadı bu xalqdan almayıb. Belə günlərə sahib olundan sonra da ola bilsin ki, bu xalqda nəsli kəsilsin. Nəyə üçün bizə məxsusdur. Bu dövləti Azərbaycan xalqı yaradır. Bu dövlətin idarəçiliyində bu xalqın iştirakının təmin olunması bir şərt kimi konstitusiyanın hüququ olaraq bu millətin vacib şərtlərdən biridir. Azərbaycan xalqının dövlət idarəçiliyində İştirakının forması seçkilərlə müəyyənləşir. İstənilən iqtidar, cəmiyyət, hakimiyyət, vətəndaş, dövlət münasibətlərinin qurulmasında təbii ki, seçkinin əhəmiyyətini başa düşməlidir. Əgər bu münasibətlər formalaşdırılarsa, dövlət, cəmiyyət və vətəndaş hakimiyyət münasibətləri formalaşdırılarsa, hakimiyyət istinad etdiyi böyük gücə, xalqa, söykənərək xalqın qarşısında, dövlətin qarşısında duran bütün problemləri həll edir. Çox təəssüflər olsun ki, indiki hakimiyyət heç vaxt xalqa söykənməyib. Həmişə kənardan, özünün əlindəki imkanlardan istifadə edərək bu xalqı yevməklə məşğul olub. Bu xalqın konstitusiyon hüquqlarının mənimsənilməsi hesabına xalqın dövlət idarəçiliyindən seçkilər vasitəsilə seçkilərdə kənarda saxlamaqla həmişə öz iradəsini nümayiş etdirir. Zora söykənmiş fəaliyyətini bu günə qədər davam etdirir. 20 ildir, 21 ildir Azərbaycan müstəqil dövlətdir. 21 il müddətində 5 prezident seçkisi, 4 parlament seçkisi, 3 bələdiyyə seçkisi, təxminən 4 referendum keçirilib. Bir seçki istisna olmaq şərti ilə 1992-ci ilin 7 iyun seçkiləri istisna olmaq şərti ilə təbii ki, yerdə qalan bütün seçkilər saxtakarlığa, zorakılığa, xalqın iradəsinə söykənməyən bir nəticələr gətirib çıxardı. Və xalq ən nəhayətdə bu seçkilərdən bezərək son iki seçkilər demək olar ki, bütövlükdə seçkiləri boykot edib. Nə müxalifət eşitməyib, nə də iqtidarı. Bu 2008-ci ilin prezident seçkilərini təsadüf edir və 2010-cu ilin parlament seçkilərini. Müxalifət də, hakimiyyət də bu və yaxud da digər formada sonuncu parlament seçkilərində təxminən 10-15% seçkinin iştirak etdiyi faktın ortalığa qoyur, sübutun ortalığa qoyur. Bu seçkilərə bu xalqın etimadsızlığının nəticəsidir. Nədən seçkilərə
tal qədər etimadsız yanaşır. Etimadsız yanaşır. Nədən 2003-cü ildə, 2005-ci ildə müxalifətin arxasınca gedən bu xalq bu gün müxalifətin özünə inamsızlıq nümunəsinə oturaq olur? Səbəblər var. Xalq artıq öz apardığı mübarizənin, yəni bizə inanaraq da apardığı mübarizənin müəyyən qədər əhəmiyyətsizliyi fərqindədir. O əhəmiyyətsizliyi yalnız və yalnız müxalifətin daim parçalanmış olaraq qrup mənafiyyə baxımından çıxış etməsində görür. Xalqa bugün ümid vermək lazımdır. Müxalifətin birliyi xalqın ümid çırağının yandırılmasına xidmət edən əsas amillərdən biri hesab olunur. Kimlə söhbət edirsənsə, nə vaxt birləşəcəksiniz sualını qoyur qalqa. Gənclik, mənim qəraətimcə, nəinki ilham verici qüvvə, gələcəyin sahib olan bir güc kimi dəyərləndirilir. Eyni zamanda mənim qəmaətimə görə gənclik eyni zamanda həqiqətin özüdür. Burada iştirak edən bütün gənclər bir tərəflərdir. 3-5 nəfər sizin olmaqla. Hamısı bir tərəflərdir. Və istərdim ki, məhz qoyulan məsələyə seçkilər gəncliyin gözü ilə məsələsini münasibət bildirəsiniz ki, indiki seçki mühitində, indiki şərtlər daxilində doğrudan-doğru konstitusiyanın, konstitusiya təsbit olunmuş hüquqlarımızdan istifadə edərək indiki seçki qanunları ilə Azərbaycanda hakimiyyət dəyişikliyinin baş tutması mümkündür. Çox xahiş edərdim, çıxışlarınızda, münasibətlərinizdə bu müstəvidən hüquqlarının məsələyə yanaşasınız. Mən inanıram ki, sizin bu məsələlərə qiymət vermək imkanlarınız var, çünki sıranızda tanıdığım gələcək həkimlər oturub, gələcək psixologlar oturub, gələcək diplomatlar oturub, mühəndislər, müəllimlər oturub və s. Eyni zamanda faktik olaraq bu sənətin sahibi olan insanlar var burada. Yəni, əsasən, bugünkü tərkib ən azı 50%-dən yuxarı, belə deyək ki, bu proseslərdən bu və yaxud digər formada xəbərdar olan insanlara ibarət tərkibdədir. Və inanıram ki, çıxışlarınızda əsl həqiqətin harada olduğunu, bizə də müəyyən qədər çıxış yolu göstərəcək bəzi fikirlərin ortalığa gətirilməsinə. Bizlə fikir görüşməyə çalışacaq. Bloklaşma, təmərküzləşmə prosesi gedir. Bir tərəfdə ictimai palata yaranır, bir tərəfdə demokratik cəmiyyətin cəmiyyət uğrunda müqamət hərəkatı yaranır. Bir tərəfdə Qarabağ bloku var, bir tərəfdə milli birlik bloku var. Müxalifət düşərgəsinə aid olan bu güclərin hamısının bir araya gətirilməsindən ötürü çox gözəl zəmin var hal-hazırda. Və bu istiqamətdə fəaliyyətlərin göstərilməsi, bu istiqamətdə müəyyən hərəkətlərin olması ilə bağlı bizim təşkilatımızda da təşəbbüslər var. Digər tərəflərdə təşəbbüslər var ki, 2012-ci ildə Azərbaycanda çox ciddi keyfiyyət dəyişikləri ilə qədəm qoyarlar. Hədəf yeni parlament seçkilərinin keçirilməsidir. Hədəf indiki hakimiyyətin istifasıdır. Hədəf xalqın qarşısına sökülən parlamentin və hükumətin qurulmasıdır. Mənə də gəlir ki, biz bunu bacararıq. Bir xalq olaraq bunu bacararıq. Bir halda müxalifət olaraq Azərbaycan cəmiyyətinin aparıcı hissəsi olan liderlərimiz xalqa müəyyən qədər ümid vermiş olsunlar. Deyilən birlik istiqamətində müəyyən hərəkətlərə yol açmış olsunlar. Mən anıram ki, bu birlik baş tutacaq və xalqın bütövlükdə bitirən mövqədə dayanan aktiv kəsimi, düşüncəli kəsimi, inamın kəsbiləri müxalifətin ətrafında formalaşacaq, toplaşacaq və Azərbaycanda ən nəhayətdə bu hakimiyyətlə xalqın hesablaşdığı gün yaxınlaşacaq. Azərbaycan deyəndə biz türkü nəzərdə tutmalıyıq, türk dünyasını nəzərdə tutmalıyıq. Bizim üçün türk dünyası həyatın gələcəyidir. Ona görə də deyirik ki, nə baxşı Azərbaycan bir yerdə olub, regionda bu saat 50 milyonluq biz bir xalq. İndiki anda bu regionda biz ərəbləri çıxmaq şərti ilə, ərəblər, yəni onlar da, biraz onda tarixini əgər bilirsiniz, onların əşəriyyəti milliyyət olaraq ərəb deyil. Ərəş dedirib, nə bilim, Tunisli dedirib, Mərakeş dedirib və s. Onları birləşdirən o İslam dünyası ki var, onlar artıq o Qurana görə hamısı ərəbləşmiş xalqlar hesab olunur.
Misirdə tarixən ərəblər yaşamayıb, amma o ərazi tutulandan sonra o ərazilər artıq İslamlaşdırdığına görə, müsəlmanlaşdırdığına görə olublar ərəb. Yəni, regionda etnos olaraq ən böyük qüvvət türkləridir. 70 milyon Türkiyə türkləridir, 50 milyon Azərbaycan türkləridir. Bu 70 milyonunda bir bağlar içində olan o müəyyən etnik qruplar var. Onları da çıxandan sonra Azərbaycan türkləri Türkiyə türklərindən də çoxdur. Bizim Mirzə bəlamız ondan ibarətdir ki, biz ikiyə bölünmüşük. Millətimizin, torpağımızın böyük hissəsi bu tərəfdə qalır, kiçik hissəsi bu tərəfdə. Güney Azərbaycanda böyük istiqlal hərəkatı başlayıb, hamınızın yəqinliyindən xəbəri var, çox böyük proseslər gedir. Biz mütləq şəkildə nəyin bahasına olursun, Azərbaycan birləşməlidir. Bu bizim həyatımızdır, bu bizim mənəviyyatımızdır, bu bizim namusumuzdur, bu bizim qeyriyyətimizdir. Biz 50 milyonluq xalq və gördüyünüz o xəritədəki bütün Azərbaycan yarı ciddi məsələ. Sizləri böyük davaya, böyük insanlar gedir. Həyatdır, hamımız ölüb gedəcəyik, bu gün varıq, sabah yox. Yaşayanda bilməliyik ki, ömrümüzü, günümüzü, həyatımızı nəyə sərf edirik? Yaranan hər bir məxluq mütləq şəkildə öləcək. Amma öləndə o insanlar rahat ölür ki, onlar fikirləşirlər ki, bax, mən millətimə, mən xalqıma, mən yaşadığım cəmiyyətə, ətrafımda olan insanlara bu xidmətləri elədir. O xidmətləri ki, artıq ən böyüyü onun Azərbaycan türklərinin milli müstəqilliyidir. Azərbaycan ən böyük neft istehsal edib Sovet dövründə bir il 20 milyon ton neft istehsal edib. İndi hər il 50 milyon ton neft istehsal edib Azərbaycan. Hanım, buyur, baxın yaşayışa, insanların yaşayışına baxın, həyatına baxın, alimlərin həyatına baxın, həkimlərin həyatına baxın, müəllimlərin həyatına baxın. Müəllim gedir bir məktəbdə dərs deyir, filan qədər, alır neçə manat? 100 manat, 120 manat, 130 manat. Və deyir, bundan daha gənc, sən yaşa. Ona görə də istəyim, arzum ondan ibarətdir ki, milli dövlət özü olur. Mənimdir ki, belə siyasi mövzularda şeir demək istəmirəm, amma yenə də bir şeiri deməyə məcburam. O da siyasi şeir. Deyir, əvət, əfəndilər, çarxın gərdişi qocaman türkliyə gülmüyor çoxdan. Ümid kəsməyəlim atılan oqdan. Vətən laləzardır, millət pürvüqar, onun göylər qədər əməlləri var. Ayrılıq öldürür milləti hər an. Saatlar vurduqca yetişir zaman. Ayrılan qüvvələr birləşməlidir. Vətən bir torpağa yerləşməlidir. Onda biz vətənimizə, bir yerdə olanda vətənimizi bir torpağa yerləşməlidir. Əvvəlcə partiyamız haqqında məlumat verilmiş. Klasik Xalq Cəbhəsi Partiyası, Azərbaycan Xalq Cəbhəsinin siyasi varisi. Məlum məsələdir ki, Azərbaycan Xalq Cəbhəsi siyasi bir hərəkat olub və Azərbaycanın dövlət müstəqilliyinin əldə edilməsində böyük rol oynayır. Azərbaycan Xalq Cəbhəsi Azərbaycanın torpaqlarının müdafiəsində böyük rol oynayır və onun müəyyən ərazilərinin də işğaldan azad edilməsində iştirak etmiş böyük cəbhəslər olmuşdur. Burada 10 mindən artıq cəbhəsində döyüşmüşdür. Və onlardan da bir neçəsi illi qəhrəman statusu almışdı. Allah verdi Bağlıoğlu, sonra Hamiz Qəmbərov, Əliyar Əliyev və digərləri də böyük qəhrəmanlıq göstərsələr də mövcud hakimiyyət onlara o statusu verməmişdi. Onlardan biri də Naxçıvanın erməni işğalçılarının müdafiəsində böyük rol oynamış Şamərdan Cəfərov olmuşdur. Azərbaycan Xalq Cəbhəsi Azərbaycanın demokratikləşməsi uğrunda da böyük rol oynamışdır. Azərbaycan tarixində ilk dəfə demokratik seçkilərin keçirilməsi Azərbaycan Xalq Cəbhəsi tərəfindən həyata keçirilmişdir və onun rəhbəri Əbülfəz Elçibəy Milli Azadlıq Hərəkatının lideri olmuşdur. İlk dəfə Azərbaycanın demokratik prezidenti seçilmişdir. Hamınız da bilərsiniz, ilk dəfə Azərbaycanda demokratik seçkilər 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti yaranışdan sonra baş vermişdir. Və həmin dövrdə də parlamentə həm milli insanlarımız, Müsavat Partiyasının, İttihad Partiyasının, Əhrar Partiyasının üzvləri deputat seçilmişdilər. Həmsinin də digər millətlərin. Və dünya tarixində yeganə bir şey olmuşdur ki, düşmən millətin nümayəndələri belə parlamentə deputat seçilmişdilər. Ermənilər və ruslar həmin parlamentdə təmsil olunmuşdular. Bugün mən Azərbaycan gəncliyinin qarşısında duran
əsas hədəflərdən danışmaq istəyirəm. Azərbaycan gəncliyinin bugün qarşısında böyük hədəflər durur. Azərbaycanın bütövləşməsi, Qarabağın azad edilməsi və müstəqillik əldə edilib, amma qalıb bir məsələ demokratikləşmə. İnanıram ki, Azərbaycan gəncliyi apardığı bu mübarizədə də Azərbaycanı demokratikləşdirəcək. Azərbaycanda mövcud olan avtoritar siyasi rejimi tarixin arxivinə göndərəcək. Bugünkü hakimiyyət tarixin arxivinə göndərəcək. Bir dənə sual vermək istəyirəm. Bu neçə ilə bu söz söhbət edir ki, Qarabağda satıblar, neyin edirlər? Yəni, bunu ben bir neçə ilə elə fikirləşdən bir həqiqətən alınır, yoxsa satılır? Yəni, o barədə bir dəqiq məlumat var, yoxsa elə bir tərk edir, yoxsa alınır? İcazənizlə, mən bir cümlə deyim, qalanınızı devam edərəm. Elə bir şey var, oğlum. Deyir, şayəni düşmən yayar, düşmən yaradar, dost yayar. Özümüzə etimadsızlıq yaratmaqdan ötürü düşmənləri unudurmaq fikrindəyəm. Bu yolda minlərlə şəhidimiz olur, minlərlə adam. O döyüşənlərdən biri də mən olacağım. Biri də mənim atam olur. Yəni, sizin kimi gənclərlə bir yerdə, 850 nəfərlə bir yerdə. Döyüşlərdə şəhidlərimiz olur. Çox aile deyilsin. Amma məqsədimiz yalnız və yalnız babalarımız azad olunması olur. Satılması yox. Elə xəritəni görmüşəm ki, bu sözünüzün deyək. Xəritəni görmüşəm ki, Allah olsun olsun, Qarabağ Ermənistan tərəfində göstərək. Azərbaycanda görürüz. Bəli, Yaqub bəli. Biz elə ki, 17-dir fikirləşik, sülhlə alaq. Bu xalqdan etimad alıb rəhbərliyə gələn hakimiyyət alıb. Hüseyin ol. Korps rəhbəri. Baş nazirin müavini. Ordunu kimsədən hamıda xəbərsiz, bütün ordunu Ağdərə qazısından çəkib çıxardı. Döyüşsüz erməyə təslim edir. Xəyat bax, bunlar. Bunların arxasında təbii ki, siyasi məqsədlər dayanırdı. Rusiyanın planları dayanırdı. Milli hakimiyyəti yıxmaq dayanırdı. Və əmumiyyətli yıxdılardır. Yıxdılardır. Torpağı satanlar bəllidir. Adlarına çəkdir. Bu günlərdə hakimiyyət oturdu. Verilən torpaqların hesabına, tökülən qanların hesabına, xəyanətin hesabına gəlib əyləşirlər. Və ona görə deyirəm ki, millətin iradəsini nəzərə almadan öz varlıqların millətin başının üzərindən ifadə edirlər. Nə seçki uyğun nəzərə almırlar, nə yaşamaq uyğun nəzərə almırlar, nə kansu uyğun nəzərə almırlar, heç bir şeyin. Yalnız mənəm. Dövlət deyəndə öz evləri nəzərdə tuturlar. Millət deyəndə öz ailələrini nəzərdə tuturlar. Bizi də haradasa dövlətimizdə özlərinin dədə mülkü, millətimizdə də rəyyət kimi yanaşırlar. Adım Şamildir. Biz sizcik Azərbaycan formalaşsın bir dənə bütöv halında olsun da gənclə. Biz oturduğumuz gənclər ayrı ideyənə gedirik, o birisilər də başqa ideyənə. Bunlar necə formalaşa bilər? Mənim sualım belə idi. Yox, mən bir şey deyim, atam. Məsələn, mən gənclərlə bir bağlıca əlaqəm var da. Bütövlük məsələsində Azərbaycan gəncliyində bir birlik var. Olsa ortada var da, yoxdur bak. Yox, onu artıq yaratmaq lazımdır da. O təşkilatlanma yox. Sözünüzə qüvvət verin də, deyir, siz yaradar da. Yaradan kimi başı, belə, hamımızda onun içində başımızdan vururlar, necə lazımdır. Kim vurur? Olsaq burada yığışmalıdır da, onlar yuxarıda sözümüz keçər. Bax, keçmir. Sözüm bir oydu, sözünüzü kəsirəm. Bir o ikincisi də deyir ki, belə də olmalıdır da. O siz nə qədərdir, kimsə deyir ki, yığışmalıyıq biz hamımız belə. Kimsə arifasını fikirləşir, evdə ailəsi var məsəl üçün də. Hər şeyin fikirləşir də, qapıdan içərsin. Prosto o ideya ki, biz oturub bu qədər belə söhbət edən kimi gələn gələcək darışardır hamısı. Onun üçün formalaşmaq zədə onlar məncə qaldı, getdi. Getdi, yedər olsun. Yedər, yedər, çünki indi 30 nəfər yığışmışıqsa, ağzımızda 10 milyon insan deyirik də. 30, bəlkə bizdən də nə qədər adamlar var, yarısı da gəlmir bura. Məsəl üçün, yığışsan da yenə də bizdən üstün olan insanlar qabağın kəsəcəklər. Yəni ki, o xəyalla, dedirəm, xəyalla yaşamaqdır, doğanızaq. Sən vallaha. Bir daha sizin yaşınızda, mücadiləyə qoşulanda, mən də sən yaşdayım. Qısa konkret bağlı. Sizin o dövrləm, indiki dövr bir deyil, axı ona görə siz deyirsiniz. Niyə? Niyə? Niyə ki, bir deyil. Siz danışanda deyirsiniz ki, məsələ Sabit... Siz bir belə... Mənim heç elə çox anlayışım yoxdur. Anlayışım yoxdur belə siyə. Amma belə baxanda görürəm ki, çoxsundan da ardısa, necə deyim, cüzmirdə də görürəm. Çünki indiki dövr başqa dövrdir. Uçurma dövrü gedir.
Yaxşı, onda məsləhətin nədir? Məsləhətim olur, mən siz məndən böyüksünüz, mən sizə sual edirəm. Biz məsləhətimizi belə verdik ki, güc birlikdədir. Siz bir olsanız, belə pessimizmə qapılmasanız, belə pessimist ruhda çıxış eləməsəz, bir yerdə ələ versəz, siz çox böyük qüvvəsiniz. Bir dənə də sözcük. Çox böyük qüvvəsiniz. Nəyinə? Özünüzə inamınızı heç vaxt itirməyin. Özünə inamı itirən, hər şeyi itirə bilər. Bəli. Mən dilimin sözümün, bir dənə sözü kəsirəm. Dilimin gücü ilə qabağı gedə bilərəm. Yox. Gedə bilərəm, müəyyən nöqtədə, ondan öncə kəsə bilmərəm. Allah köməmiş, mən deyir, pillə söhbət var. Bizdən yuxarı pillə qabağını kəsərəmişəm. Nəyəcək? Sizdən yuxarıdan yuxarıdan varlığında, qorxularından meydana gəlib tribunaya da çıxa bilməzdir. Sağ olun, təşəkkür edirəm sizə sualınıza görə. Mən hesab edirəm, hakim bir ətraflı cavab verdi. Bəyin sualıqa, bəyin sualıqsın. Məncə, hər bir faizlandı vətəndaşı öz vətəni uğrunda təşkil olunmalıdır və kiminsə arxasına düşüb qaçmalı deyil. Əgər öz azadlığın istəyirsə, canın, öz canın verməlidir vətəni uğrunda. Əliyə baxıb hərəkət eləməlidir və yaxud da bəyin qanına düşüb hərəkət eləməlidir. Özün tanıyan olan, öz Azərbaycanlı olduğunu hiss edən olan kiminsə nə iləsə hərəkət eləməli deyil. Hər bir insanın qanında, canında olmalıdır. Elə oxlanızdır, deyil mi? Azdır. Bizim kimi oğlanlar, sizin kimi oğlanlar, gənclərimiz çoxaltmalıdır bu oğlanları. Qardaşlar, bax, müharibə olsa, bir dənə atomun sözünü kəsəm. Müharibə olsa, sən gedərsən, mən gedərəm. Nazirin oğlu bizlə müharibəyə gələcək. Nazirin oğlu bu qeyrətli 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 Bak balası, bir şeyi yazıda sanmıyorum. Ben çok düz söz deyim. Çok düz söz deyim. Təsdiqləyirəm onu. Onu böyük dühalar belə yazıblar. Tolstoy'dan tutmuş, hətta sülhə baxın. Stavrov onun o naşır hikayeleri var. Özündə iştirak elədiyi hikayelerdir. Milletin ağır günündə onun aşağı təbəqəsi o millete sahip çıkır. Yufarısı qaçır. Tarixan belə olur. Bütün tarix boyu bu tarixdir da belə olur. Düşüncəsi olmayan varlığın vətəni olmayan. Onun yaşayışı harada təmin edilsə vətəni olmalıdır. Əziz dostlar, icazə versəz, mən bir dənə sualı olanlarla müraciət edirəm. Yəni sizin nəzərinizdəsiniz. İcazənizlə Mirmahmud bəy də çıxış eləsin. Klasik Tavuz Ətəs Partiyasının sədri Mirmahmud Mürəli oğlu. Sözü verin Mirmahmud bəy, ondan sonra suallar... Burada deyildiyi kimi bizim sabahımızdır. Biz sizə baxanda ona görə ruhlanırıq, ona görə... Fəxr edirik, ona görə qurulduyuruz ki, sabahımızı görürük. Sabahı yaşamasaq belə sizin simanızda görürük. Sabahı olmaya bilərik fiziki olaraq, amma görürük ki, bizim sabahımız necə? Mən buradakı sualların üstündə çıxış qurmaq istəyirəm. Mən ona görə sonunda çıxış elədim, sağ olsunlar ki, mənələ sonunda çıxış saxladılar. Seski deyil, reallıqdır, perspektivdir, bunlar hamısı ortalıqdadır. Bugünkü vəziyyətdə nə qədər danışsa, bugünkü vəziyyətin əziyyətini çəkən sizlər olaraq öz çiyinizdə, öz bütün gündəlik həyatınızda hiss elədiyinizi biz sözlə deyə bilərik, nəzər cəhətdən ki, imtihan neçəyədir, Misir Mərdanov nə qarışdırır, rektor nə iş görür, prorektor nə iş görür, dekan nə iş görür, sizin starostanız nə iş görür, hansı işləri göndər, hansı zaçok neçəyədir, hansı qiymətlidir, bunu biz umumi danışa bilərik, biz siz gündə rastlaşırsınız. Kimin oğluna, kimin kızına, neçə yazırlar, nəyə görə yazırlar, biliyinə görə və s. Biz yaşamışıq öz dövrümüzdə bunları görmüşük, siz bugün bunları yaşayırsınız. Biz bunları sizə deyəndə, sizə bəzən bizim dediklərimiz hətta gülməli də gələ bilər. Nəcun, korrupsiyanın içindəsiniz siz, o rüşvət qorluğunun içindəsiniz siz, köçürmələrin neçə olduğunu bizdən yaxşı bilirsiniz. Özəl universitetdən, dövlət universitetlərinə neçəyə köçürürlər. Kim neçənci kursdan köçürdür və kim gəlir, bizim tələbə yoldaşımız gəldi birdən-birə nə oldu və s. Bunları belə bizim dövrümüzdə biraz ayrı cürdür vəziyyət, sizin için biraz başqa cürdür. Qarşı mübarizə başladı, səndə və yumurtanın qiyməti biraz yenilə aşağı. Korrupsiyaya qarşı mübarizə başladı, amma hamı korrupsiyonerdir. Şəfqət bacısını tuturlar, tip qardaşını tuturlar, o deyək ki, dayanacaqda dayananın nə bilir gözətçini tuturlar, rektorun heç kəsinin işi yoxdur. Korrupsiyoner nazirin özüdür. O nazir də axşama qədər yığdığını, çalışdığını sizə və bizə vermir. Sizin və bizim valideynlərimizə vermir. Özünün böyüyünə, onu təyin edənə verir. Yəni, bunları siz gözəl bilirsiniz. İndi biz çıxış yolu axtarırıq ki, bax, nədir çıxış yolu? Bu mübarizəni qurmaq üçün enerji sizdədir. Bilik bugün qazanırsınız.
Bu bilikleri sizden ders diyenler ters verirler. Bu farklı. En büyük aliminizi böyle getirin buraya. Burada subut edebilirler ki o ters değil. Ne için? Sen birinci milli mensubiyetle bağlı, devletin, milletin tarihiyle bağlı bilgiye nail olmalısan ki, özünü tanıyasan, sonra da işimi göresen rahattır. Bizim bilgimiz azdır. Bizim ona göre idare edemizler. Bizim bilgimiz azdır. Diyer ki, ya bu beyecek bilse mesela sualını özür koymaz ki, diyer ki, ne diyor, alırlar, satırlar filan da. Axı, təkcə bu təşkilatın 4000'den yukarı şehidi var. Bu təşkilatın burada bugün danışdı da, Ədalət Bey bu təşkilatın rəhbərlərindən birisi olub, rayon icra hakimiyyətinin başçısı olub, amma Salyan, deyək ki, batalyonla da, alayla, Salyan alayla rəhbərliyə edib və döyüşüb. Burada bizim bu danışdıqlarımızı dentalın döyüşsünür. Yəni, bu insanlar döyüşüblər burada, fakir olarak. Burada alıb satılı olmaz. Hə, nə baş verir? 1993-cü ildə qiyam baş verəndə, indi siz gənclərsiniz, bunu sizə autoritə demirlər. 93-cü ildə Gəncədə qiyam baş verərkən, bu qiyamın rəhbəri olan, siyasi rəhbəri olan Heydər Əliyev, bu qiyamın icraçısı olan 709-cu korpusun komandiri Sürət Hüseynov, birazdan biri dövlətin başçısı olur, biri də baş naziri var, mənim torpağımdır. Mən Erməniyə onu icariyə vermişəm. Bax, belə əl qolla da danışır və alacaq. Əl borcu. Əl borcu. Əl borcu. Əl borcu vermişəm. Sağ olun, təşəkkür edirəm ifadəni. Seç ki, düzdür mü? Böyle bunları heycalara görür, nelerə baş verir. Və yaxud Anadolu'da görürsünüz, seç mən. Seçiciyə də, belə seçici. Seç ki, azad olasan da. Biz seçki getmirik. Bax, o 2018-ci il, 2010-cu il getmirik. Sonra da deyilir ki, bunlar niye böyle olur? Onlar var orada parlamentte otururlar, təyin olurlar. Onlar danışanda, Xocalı soyqırımdan da, sizden de, benden de üstün danışırlar. Çıxış edirlər, gör Azərbaycan nəcimləri. Ve öyle deyirlər ki, ben şəxsən özüm de gedirəm, döyüşürəm filan da. Orada insanlar var ki, ben şəxsən tanıyıram ki, onların övladlarının heç birisi Azərbaycanda değil. Ama danışırlar, ruhunla danışırlar. Üç oğlu var, üçü de xaricdədir ve üçünün de vətəndaşlığı var. Xarici vətəndaşlığı var. Onun vətəni olsa, o xarici vətəndaşlıq üçün, onun pulu var, pulunu qorumalıdır, bu adımları atır. Mənim isə torpağım var, vətənim var. Mən torpağı, vətəni, siz, biz, yəni hamımız, biz burada olanlar, torpağı, vətəni namus hesab edirik, qeyrət hesab edirik, o isə vəzifə kimi hesab edirik onu. Yəni, mən namusumu qorumalı deyiləm, biz namusumuzu qorumalıyıq, bunun uğrunda mübarizə aparırıq, bunu qorumalıyıq. Tapdanırdı bu namusumuz, heysiyyətimizə, qeyrətimizə toxunulubdur. Bunu bu hakimiyyət ala bilməz axı. Əsgərik deyirik. Millətin əsgərikdə millətin uğrunda vuruşmalıdır. Ya biz əsgər olmalıyıq millətə doğrudan da və bilməliyik ki, əsgərin hüququ nədir, vəzifəsi nədir, haqqı nədir. Ya da ki, deməliyik ki, biz bu məsələ bizlik məsələ. Varidatımızı sorub apara bilirlər. Bu məsələlərin doğru dürüst olmadığına görədir. Dövlətçilik psixologiyasından xəbərləri olmadığına görədir ki, bizim dövlətimizin təmsilçiləri fransızı görəndə fransızca, ingilizi görəndə ingiliscə, farsı görəndə farsça, Rusu görəndə Rusça danışır və elə bilirlər ki, bu poliglotluq çox bilməlidir. Sən deyil, o başqa bir məsələdir. Bilmir ki, adam Azərbaycan dövlətini təmsil edir və Azərbaycanın rəsmi dövlət dili var, o dildə danışmaq lazımdır, bunu bilmir. Yəni, bu əlifbadır, A hərfidir. Bunu bilmir və dövlətini də təmsil edir. Yəni, görün, vəziyyət nə dərəcədədir. Bu bir primitiv və hamının başa düşəcəyi bir misaldır və gündə də gördüyünüz məsələdir. Məşhur bir ifadəsi var, amma özünün gördü, bilirsiniz, tərcər adamdır və təhsil millətin gələcəyidir deyil. Hər yerdə belə yazırlar ekranda. Məhz o gələcəyi yox eləməkdən ötürü Misir Mərdanov lazımdır təhsilin başına. O gələcəyin qaranlıq eləməkdən ötürü, o gələcəyin olmamasından ötürü o orada olmalıdır. Ona görə qoyurlar onu orada. O siyasətlə məşğul olmalı deyil, o təhsillə məşğul olmalıdır. Və bu olmasın. Və yaxud deyək ki, səhiyyəmiz bərbad gündə olmadan ötürü bu Səhiyyə Nazirliyi mikroskopla axtardıb tapımız qoyulub ora ki, biz hətta Əli İnsanova dədəsinə rəhmət oxuyaqdır. Və yaxud ondan əvvəlkinə və s. Yəni bu yanaşma bax bu cürdür, vəziyyət bu cürdür. Bunu da dəyişməyin yolu dediyim kimi seçkilər və dördə iş birliyinə. Bakı qardaşımla ortaq bir yerdə bağlayan məsələdə alınmadı, amma fikir arşiv olabilir. Biz deyirik ki, misal üçün bütün gənclik Azərbaycanda birləşdik. Sadəcə Azərbaycanın bütün problemlərin Qarabağda hakimiyyət problemlərinin bizim öz gücümüz bəs edəcək, yoxsa onunsa xarici dəstək və ya mənfi yöndə təsir olacaq bizim. Dediyim ki, yani 100 dənə xoş gələn varsa bu hakimiyyətdən dövlət, bir dənə deyək olmasa sevən olmalıdır bizim. Bir dənə bir cavab istəyirsən. Yəni, dünya siyasının tərkib hissəsi olan bir məsələdir.
təbii ki, hakimiyyət Azərbaycan dövlətinin şəxsi mənafi baxımından yoxdur, şəxsi maraqlar baxımından. Azərbaycan dövlətinin, Azərbaycan xalqının maraqlarına uyğun siyasət yürüdəcəksələr, həm qonşuluq siyasətində, həm dünya siyasətində özünə kifayət qədər böyük partnyorlar tapacaqdır. Həm iqtisadi, həm siyasi, həm digər məsələlərlə bağlıdır. Yoxdur, bu cür şəxsi nəfəs ölkələrin siyasət yürüdəcəksə, həmin partnyorları bir-bir itirək edəcək. Məsələn, son dövrdə Türkiyə-Azərbaycan münasibətlərində gərginliyi görürsünüz. Şəxsi münasibət zəminində qurulmuş siyasət hətta Türkiyənin bizdən alınmada bilər. Vəziyyət olmaqdır. Azərbaycanın kifayət qədər böyük dostları var. Və ondan da artıq ola bilər. Bizdən tələb olunan yalnız nədir? Mülki hüquqi cəmiyyəti qurulması. Demokratik dəyərlərin Azərbaycanda bərqərar olması. İnsan haqlarının tanınması. Sərbəst toplantı azadlığının tanınması, xalqın iradəsinə söykənən hakimiyyətin forması olması. Bizdən tələb olunan bunlardır. Hakimiyyət bunların heç bir xalqı vermir. Deyir, hər şey mənimdir. Ancaq dünya tamamilə dəyişir. Yeni iqtisadi münasibətlər müstəqisi var. Heç bir dövlət özünün burada iqtisadi münasibətlərinin, iqtisadi maraqlarının zərbə altında qalmasına razı ola bilməz. Biz hamımız birik, yəni bir sözümüz birdir. Necə bir ola bilər? Yəni mən maraqlıyım. Bir olmağın bir yolu var. Bir olmaq nədir? Bir olmaq sən təbii olsun. Nə sən mən ola biləsən, nə mən sən olacam, ya kimsə olmayacaq. Birlik olmağın yeganə yolu milli ideologiya. Milli ideologiyamız Allaha şükür var. Bütün gəncliyi o milli ideologiyanın ətrafında birləşdirmək lazımdır. Ruhları şad olsun. Bəziləri deyir, indi Azərbaycana yeni milli ideologiya lazımdır, hələ o mənə çatmır. Yazırlar, qəzetlərdə də yazırlar, alimlər çıxış edir. Azərbaycanın milli ideologiyası Azərbaycanın bayrağıdır. Hələli Azərbaycanın ondan düzgün seçilmiş ikinci bir ideologiyası yoxdur. Kim də başını yorursa cəfəngiyyətdən danışır. Milli ideologiya odur. Biz türkük, İslamıq, dinimiz İslam dinidir, müasirik. İdeoloji budur. Bundan böyük ideoloji daha nə istəyir? Sədri Mir Mahmud bəyə salamlayıram. Azərbaycan təşkilatının sədri kimi oturub burada və qonaqlarımızı salamlayıram. Gələn gənclərimizi salamlayıram. Mənim sualım Mir Mahmud bəyədir. Mir Mahmud bəy, mən bilmək istəyərdim ki, bugünkü gəncliyimizdə sönüklük nəyin nəticəsidir? Təbiidir ki, burada oturan gənclərə aid deyil. Yəni, buradakı gənclər, mən görürəm ki, aktivdirlər. Gözləndə belə, yəni, fikrimcə, cəmiyyətdə, gənclikdə sönüklük var. O hansı sönüklükdir? Halbuki, yəni, biz gənc olanda, o 90-cı illərdə o sönüklük bizdə yoxdur. Yəni, o milli azadlıq uğrunda vuruşurdu, mücadilə aparırdı. Yəni, doğrudan da bugün, həqiqətən də bugünkü gəncliyimizdə, cəmiyyətdə olan gəncliyimizdə sönüklük, duyuqluq var, etlik var, biganəlik var, inamsızlıq var, siyasətdən uzaqlaşma var, siyasətə meyilsizlik var. Bu nəyin nəticəsidir? Bizim nəsil, biz yaşlı olanlar bu yola qoşulanda valideynlərimiz əleyhimizə idi. Ona görə ki, onların valideynləri 30-cu ildə represiya olunmuşdur. Görürdülər. Gedər gəlməzə gedirsiz deyirdi. İndi maraqlıdır ki, bizdən sonraki nəsil, yəni gördülər ki, biz getdik və Azərbaycanın müstəqilliyini bərpa elədik. Azərbaycan bütün tövlükdə vətəndaşları ilə bir yerdə 88-ci ildə dünyanın xalqı adını aldı. Azadlıq meydanını qazandı. Və bütün bunların hamısı oldu. Hakimiyyət düzdə oldu bir 11 aylıq, bir il oldu. Amma əvəzində nə oldu? Milli valyut oldu. Azərbaycan ordusu oldu. 200 il dünyasını dəyişən insanlarımız vardı ki, ancaq fikirləşirdilər ki, elə daha işğalda qaldı, Rus bura gəldi, Cavad xan şəhid oldu. Məsələ qutardı. O ordunu buradan çıxartdıq 200 ilə yaxın olan müddətdə. Özü də hakimiyyətimizin bahasına çıxartdıq. Elçi bəy bilirdi ki, 25 may 93-cü ildə bu ordu buradan çıxan günü Rus əsgərinin ayağı 200 ilə yaxındı buradadır. Kəsilən kimin hakimiyyəti gedəcək? Buna baxmayaraq ona getdi. Amma Elçibəydən sonra hakimiyyətə gələn bilirdi ki, 6 rayon gedəcək, o da gəldi. Bəli, üstəgəl bizim müəllim heyətimizin, çox böyük müəllim heyətinin doğru mövqedə olmamasının hesabındadır. Sizin də müəllimləriniz belədir, mənim də müəllimlərim belədir. Yəni, bugünkü müəllimlərin özlərinin və o saxta seçkiləri kimin hesabına keçirdiklər?
bizim ən əziz adamlarımızın, bizə dərs deyənlərin, əlimizdən tutub yazı yazmağı öyrədənlərin, bizə bilik verənlərin hesabına, bütün məktəblərdə keçirdilər də seçkilər və bütün seçkinin saxtakarlığına da onları şərik edirlər. Gözümüzdən salırlar ən əziz adamlarımızı, ən müqəddəs adamlarımızı gözümüzdən salırlar və bütün bunların hesabındadır ki, gənclik də baxır görür ki, deyəsən bu məsələlər belədir. Ortalarda 5-6 adam vardır, məsələn onları həbs edəyiblər. Bu həbslər də olacaq. Adamı öldürəcəklər də. Bu yol indi Aydın bəy dediyi kimi ağır yoldur, amma şərəfli yoldur, müqəddəs yoldur. Amma haqq yoludur. Doğru və dürüst yoldur. Bundan başqa yol yox, mübarizə yoludur və bu mübarizəni aparmaq lazımdır. Amma ağılla, elmlə, biliklə, qanunlar yoluyla, mövcud qanunlar yoluyla, silah yolu bizim yol deyil. Müqəddəs bildiyi şeyə, müqəddəs bildiyi yerə, müqəddəs hesab elədiyi yola xəyanət etməməlidir. Xəyanət eləyərsə, əgər səhv elə, dayana bilər, nəfəsini dərə bilər. Belə buracan gəldi, gücü buracan çatdı, amma xəyanət eləyəcəksə o yol, o müqəddəsliyi onu qurmalıdır, mütləq qurmalıdır. Çox sağ olun. İbrətli yaşlı nəsildən götürməliyim. Əgər siz özünüz bölümümüzü klassik xalq cəbhəsi, halbuki ki, məqsəd eynisə, müsavat, azadlıq, hamısının birgəlsə, eyni məqsədi varsa, niyə özünüz birləşib bir məqsəd uğrunda mübarizə aparmışsınız, bölümü klassik xalq cəbhəsi mübarizə aparsınız? Bizim dediklərimiz təxminən belədir. Çox ibrətamiz, bəzi hallarda ola bilsin ki, hətta idiomatik də səslənə bilər bir fikirdir. Siz bizim dediklərimizi eləyin, etdiklərimizi etməyin. Biz azı təcrübədən çıxış edərək bunu deyirik. Biz hamımız bir yerdə, bugünkü bütün siyasi müxalifət bir yerdə Əbülfəz Elçibəyin qədrini bilmədik. Onun ətrafında toplaşa bilmədik. O bizi bir yerdə saxlaya bilmədi. Amma o demək deyil ki, biz bir yerdə olmamalıyıq. Mütləq və mütləq bir yerdə olmalıyıq. Hətta olmasa belə, alınmasa belə son nəfəsimizə qədər də bunu deməliyik və həm də etməliyik. Bizim ayrılmağımızın tarixi, zəruri şərtləri var. Gənclik bir yerdə olmalıdır. Siz nəyə görə bir yerdə olmalısınız? Bizim azı təcrübəmizə, gözü çıxan qardaşınıza baxaraq bir yerdə olmalısınız. Əldə bir nailiyyət bugün eləyə bilməməyimizə görə bir yerdə olmalısınız. Və həm də bizim bu yanğımızı görüb bir yerdə olmalısınız. Biz onsuz da istədiyimiz anda bir yerdə olacağıq. Nədən müəllimlərimiz, bu öncəki tələbəsi, Güldəstə Məhmədova. Biz sağlıq görə üzrətəs alırıq və bayaqda burada müşahidə edirik. Hər şey öz yolunda gedir. Tədbirlərin iştirakçısı kimi deyə bilərəm ki, burada gənclərdən böyüklər əyləşir, çox hörmətli insanlar əyləşir. Daha sonra burada biraz mövzudan kənardır, amma sözümün canlı var sözü ki, burada yeni etmələr əyləşir. Onların maraqlı, mənim maraqlıdır ki, o insanlar bura gələrkən düşünməlidirlər ki, mən hara gedirəm, nə üçün gedirəm, mən orada necə deyəcəm, mən orada suallar verəcəm. Və burada bir anlıq bu tədbir başlamışdan öncə sayılacaq xoşa gəlməyənlər baş verdi. Gəlib, burada göründü ki, onlar ariziyyə fikir salırlar. Mən filan yeri dənəm, mən filan yeri təmsil edər. Bu, sözsüz gücə təsir edir. Yəni, demək istəyirəm ki, onlar fikirləşməlidir və özlərinə sual vermələrdir. Sual verərkən də kimə ünvanlıdır bu sualı? Sualı hansı formada çatdırmalıdır? Qaldı ki, vətən bərabərlik mövzusunda və demokratiya seçkilər azadlığın, ümumiyyətlə, demokratiyanın beşiyi sayılan Amerikada hətta bir sorulara da yol verir. Hətta Amerika, Əfqanistanda da belə bir seçki keçirmişdi, seçki keçirmişlər və Əfqanistanda işğal etmişdilər. Və onlar öz Putin'in bu sözü olmuşdur ki, siz orada seçki keçirərkən qutularda müəyyən bir şeylər aparmışdır. Biz siz bu hər şey baş verir və hər şeydə baş verərkən səhvlərə yol verirlər. Bugün, yəni, çox suallar oldu, biz necə birləşməliyik? Bu sualı verərkən özünüzü, yəni, sadəcə bunun yolu yoxdur, bilsədir yanları. Aslında birləşib, neyəsə qərara gəlmək lazımdır. Düzdür, qabağa getmiş, qabağa getsə, bizi sıxacaqlar, bizə təzyiqlər olacaq. Amma gənclik belə bir şeydir. Gənclər hükumətdə həmişə tələbə təşkilatından qorxub, həmişə çəkinir və onların iradları həmişə olub. Yəni, nəyisə, belə deyək də, mənfə fikrinə baxmaq lazım deyil, ümidlə baxmaq lazımdır, nəsə olacaq, ümidlə yaşamaq lazımdır ki, və bayaq da xəyallar dalınca qaçmaq lazımdır. Bir gün xəyallar yorulacaq və onlar da həyata keçəcək. Daha sonra demək istəyirəm ki, millətin içində xəyanət olmasa, daha doğrusu millətin içində düşmən olmasa başqa bir dövlət bizim qarşımıza tab gətirə bilməz. Və Məhəmməd Səid Ordu Vadinin gözəl bir sözü var, deyir, zülmün və haqsızlığı yıxa biləcək bir şey varsa, o da şəxsi qəhrəmanlıqdır. Hər birimiz ayrı-ayrıda, oğlan qız və bu dövlətin, bu Azərbaycanın vətəndaşıysa, bir yerdə olub birləşməliyik ki, biz qabağa gedib, biz hər zaman öz sözümüzü deyə bilək. Sağ olun, təşəkkürlər. Təşəkkürlər. Sizi bilmirəm.
bu yaşda olanda bu cür danışa bilmiyor. Yəni bizə Əbülfəz Seyidçi bəy örgədə bir şey danışmaq da lazımdır da belə çıxış eləmək lazımdır auditoriyada. Və təhlilə görə də təşəkkür edirəm. Güldəstə xanımın təhlili də çox gözəldir. Və mənə gəlir ki biz həm də bir neçə anlıq burada Güldəstə xanımın obyekti olduq. Yəni çox normaldır təhqiq eləmək üçün araşdırmaqdan ötürü və hər halda çox normal, çox gözəl. Və bütün bunların hamısı Azərbaycan gəncliyi haqqında bizim ümidlə dediyimiz sözlərin bariz nümunəsidir ki, doğru yoldayıq biz. Bizim də elə nəzəri baxışlarımız, dediklərimiz təsdiq edir ki, elə yol budur. Biz dediyimizdir. Bunu da biz icad eləməmişik. Bizə qədər olur. Sadəcə biz bu yolun yolçularıyıq. Bunu da sizə təcrübəmiz olaraq çatdırırıq. Və bir daha təşəkkür edirəm. Misal üçün siz özünüz də bir müxalif fikirli insan olaraq Elçi bəyin yaşayanda daha əvvəldən ideologiyasına müxalifət olmuşsunuz da. Müxalif fikirli olmuş. İndi misal üçün gənclərin bir yerə yığışıb da. Yəni, kör təbii şəkildə yığışım olmazdı. Bir nəfərin sözü altında, ideologiyası altında, amma yaşayan bir nəfər. Dəndimcə olmalıdır. Bir yerə ancaq elə gəlinmək olar. Kim ola bilər sizdir? Bu Azərbaycanda ümumiyyətlə həm siyasətdə, həm elmdə, siyasət özü də bir elmdir, yeri gəlmişəm belə. Həm inanclarda çox böyük sərbəstlik var. Yəni onu demək olmaz, ayıblıqlar inanclarla bağlı. İstər seçimlə bağlı. Bu təxminən nəyə bənzəyir? Mən sevirəm, istəyirəm ki, mən jurnalist olum. Atam istəyir ki, yox, mən hüquqşünas olum. Anam istəyir ki, yox, mən həkim olum. Yəni bunun kimidir. Amma seçim təbii ki, mənim olmalıdır. Və ona görə də burada seçim çox sərbəst olmalıdır. Və burada da fərdlərin ardınca gedəndə ucuzacıyıq. Şəxslərin ardınca gedəndə ucuzacıyıq. Nə üçün? Bu şəxslərin nə səbəbiyibsə, onu da təşkil edəcək. Burada ideyanın ardınca getmək lazımdır. İdeyanın ortalığı buyurur. İdeologiyanın arxasında getmək lazımdır. Və təzədən gündə bir ideologiya, bayaq deyildiyi kimi, milli ideologiya axtarışında olmaq lazım deyil. Təşəkkür edirəm. Bu işdə bizə yardımcısı olmuş, təşkilatçısı olmuş, hər kəs adlı şəkildə də deyə bilərəm. Fuad bəy orada yerləşir, ona təşəkkür edirəm. Seymur bəy yerləşir, təşəkkür edirəm. Vahid bəy, Hüseyin bəy. Adlarla, hikmət bəy, Nüsrət bəy və s. Hamıza təşəkkür edirəm, xanımlarımıza təşəkkür edirəm ki, bizim çağırışımızı eşidib, bu günləri burada iştirak edirsiniz. Çox sağ olun. Sizdən çox şey gözləyirik. Həddən artıq. Nədən sual verilmişdi? Onun cavabı verirəm. Və niyə görə bugün passivik müəyyən edək gənclikdən bir söz edək? Mən elə düşünürəm passivik. Bugün sadəcə gəncliyin özünü ifadə etməsi üçün imkan yox. Meydan. Meydan yox. Meydanı da özü almalıdır. Təbii ki, o meydanı təcrübəsi olanlar yaratmalıdırlar. Bax, bu onun bir nümunəsidir. Biz istəyirik. Çünki biz siz yaşlı olanda, onun mübarizə meydanında olanda, apardığımız mübarizənin hüquqi bazası yox idi. Bizim mübarizəmiz imperiyanın birbaşa söktürülməsinə xidmət edirdi. Və bizi ittiham edən istintaq sənədlərində dövlətə xəyanətdə ittiham edirdi. Baxmayaraq ki, bizim apardığımız mübarizə milli mücadilə idi. Ancaq sizdən istənilən mübarizə birbaşa hüquqi bazaya çökənir. Bu sizin konstitusiyanın hüquqlarınızla təsbit olunmuş məsələlərə aparır, çıxarır, söykərir. Ki, aktiv olun, sizə Azərbaycan dövlətinin verdiyi hüquqlardan yararlanın. Bu dövlətin mülki, hüquqi cəmiyyət çevrilməsində bütün imkanlarınızı səfərbər edin. Sizdən bax istədiyimiz budur. İnşallah inanıram ki, bu yolda özü ispat etməkdən ötürü, təsbit etməkdən ötürü, təsdiq etməkdən ötürü bütün vasitələrdən istifadə edəcəksiniz. Bu yolda sizə uğur arzulayıram və inanıram eyni zamanda ki, bu hakimiyyətin xalq içərisində yaratdığı bir qorxu sindromu var. Və cəmiyyəti çörəklə çəkdiyi sınaq obyekti var. Onu da sındırmağa imkanınız olacaq. O qorxunu içərisindən çıxarıb atacaqsınız və hakimiyyətin sizlə, siz gənclərlə üzrə gələcəyi günün və bütün olanların hamısının hesabatınız olacağı günün birbaşa istindadsız siz olacaqsınız. Uğurlar arzulayıram hər birinizə. Eşq olsun sizlə. Deyək ki, bu bizim sonuncu görüşümüz olmayacaq. Təşəkkür edirəm hər birinizə. Sağ olun. Sağ olun. Mən öz adımdan sizə təşəkkürümü bildirirəm. Siz zəhmət çəkmişsiniz. Biz bu görüşdən çox müsbət hisslərlə, çox müsbət imajlar alırıq və Əzalət bəyin dediyi kimi, Mahmud bəyin dediyi kimi bu görüşlərin davamlı olmasının arzusundayıq.
Elçiqay öz müraciətində deyir ki, Azərbaycan gənci, sənin öhdəndə çətin bir yük, ağır bir yük deyil ki var. Sən bu yükü daşımağa qadirsən. Qarabağı sən azad edəcəksən, Azərbaycanı sən birləşdirəcəksən. Bu yolda bütün millətimizə hamıza olaraq. Üzür istəyirəm, bəylər. Sağ olun, yaşılır. Əvvəla sağlamıram, Allı. Biz də Sabahi qayın sakinləri istəyirdik. Partiya sıralarında öz dəstəmizi sükun edəmiz. Təşəkkür edirəm. Əslində ən gözəl yekunlaşdırma bu oldu.